Ərəblər burada kef eləyir. Xoş gəliblər, amma ki da bizim gəlib qanunlarımızı pozur, təbiətimizi məhv eləməsinlər də. Baxın. Eko aktivist Cavid Qara Qax rayonu Acınohur ərazisində qanunsuz ov edən, göyərçin quşlarını drona bağlayaraq öz ov quşlarını yemləyən ərəb turistləri görüntüləyərək ifşa edib. Üstəlik ərazidə Ekoloji və Təbii Sərvətlər Nazirliyinin də əməkdaşı olub. Bu görüntülərdən sonra Nazirlik açıqlama verərək bildirib ki, ev quşları olan göyərçinlərə rəhimsiz rəftar olunması faktı aşkar edildiyindən həmin şəxslərə qarşı İnzibatı Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə cərimə tətbiq olunur. Salam dostlar. Demək, ərəblərin izinə düşdüyü, gəldik, tapdıq bunları İlisi Dövlət Yasaqlığında, Acınohur çölündə. Demək, bu o ərazidir ki, burada çobanlara ov tüfəngi saxlamağa icazə vermirlər ki, bəs burada ceyranlar yaşayır. Ərəblər gəlib burada konkret düşərgə qruplar, ov seyrəngahı, maşınlar ora-bura sütüyür. Nə bilim, şahinləri. İki dənə maşın az öncə qarşımızdan keçdi, getdi. İndi bunların düşərgəsinə yaxınlaşırıq. Baxın, biz evdə, karantində oturaq, ay nə bilim, ictimai nəqliyyat bağlı olsun, nə bilim, toplaşmaq olmaz, filan fəzməkan. Ərəblər burada ov seyrəngahı qruplar. Baxın, maksimum paylaşın, xahiş edirəm. Yerli cəmaatı da qorxutmaq üçün, çobanları qorxutmaq üçün şahaya buraxıblar, day nədir, özləriblər ki, bəs prezidentin qonaqlarıdır, ay nə bilim, biridir, obrisi nazirin qonaqlarıdır, bu nazirin qonaqlarıdır. Ekologiya Nazirliyinin işçiləri də bura yaxın gəlməyə qorxurlar, yəni. Ekologiya Nazirliyinin işçiləri bura yaxın gəlməyə qorxurlar, yəni burada nə baş verə bilər ki, yoxdurlar, yəni mən buradayam, Ekologiya Nazirliyi zat, heç nə yoxdur burada. Nazirliyin işçisi de oradadır. Baxın, Ekoloji Nazirliyinin formasında qaçdı, getdi. Ha, Ekoloji Nazirliyinin işçisi. Əksi, Ekoloji Nazirliyinin işçisi bunlara xidmət edir kişi. İndi bəlkə də formasını giyinib, bilməm, axır dəqiqləşdirəcəyik. Baxın. Ərəblər burada kef eləyir. Xoş gəliblər, amma ki, da bizim gəlib qanunlarımızı pozur, təbiətimizi məhv eləməsinlər də. Baxın. Baba, biz karantinə toplaşmaq olmaz, bunları olar. Cəmaatı da qorxudublar ki, ay bunlar filan nazirin qonaqlarıdır, ay nə bilim filan prezidentin qonağıdır və s. Şayədir nədir, özləri dəqiqləşdirərlər. Kim o şayəni bıraxıb, özü dəqiqləşdirər. Ekologiya Nazirliyi, yəni bura heç nə eləyənmir. This is for our nature, we are taking pictures of our nature. What are you doing here? I'm just filming. You're filming. Yeah.